Müdafiə Nazirinin müvafiq əmri ilə yaradılmış səfərbərlikdən təxris edilmiş şəxslərin qəbulu və müraciətlərinə baxılması üçün komissiyanın fəaliyyəti davam edir. Silahlı qüvvələrin təlim və tədris mərkəzində fəaliyyət göstərən komissiyaya 6 gün ərzində 1751 vətəndaş müraciət edib, onların müraciətlərinin həll olunması üzrə müvafiq tədbirlər görülüb. Füzuli rayonu ərazisində fəaliyyət göstərən komissiyanın səyyar qrupu tərəfindən isə bu günə dək 202 müraciətə baxılıb, onların həll olunması üzrə müvafiq tədbirlər görülüb. Bu son dövrdə ortaya çıxan müsbət fəaliyyətlərdən biri də müraciət edən bəzi şəxslərin, bəzi vətəndaşlarımızın qalaraq komissiya könüllü şəkildə komissiya köməkli göstərmək və vətəndaşlara xidmət eləmək üçün müraciətləri olmuşdu. Bu da tərəfimizdən müsbət qarşılanaraq və bu son dövrdə, son günlərdə artıq bəzi vətəndaşlarımız da komissiya qoşularaq digər vətəndaşlara xidmət etməyə başlamışlardır. Anar Eyvazovun sözlərinə görə səfərbərlikdən tərxis edilmiş vətəndaşların müraciətlərinə baxılması üçün daha 2 komissiya yaradılacaq. Bu səyyar komissiyalar yanvar ayının 18-dən etibarən Bakı şəhərində yerləşən Pirəçükül qəsəbəsindəki hərbi hissədə və Gəncə şəhərində yerləşən hərbi hissənin ərazisində fəaliyyət göstərəcək. Beləcə də sabahçı gündən etibarən bazar günü istisna olmaqla səhər saat 9-dan 18-ə qədər Respublikanın 4 istiqamətində komissiya fəaliyyətini davam etdirəcək. Və eyni zamanda vətəndaşlarımızın daha da məsələləri daha da rahat həll edilməsi üçün onların heç yerə getmədən müraciətlərin edilməsi və sorğuların cavablandırılması məqsədi ilə əlavə qaynar xətt nömrələri də açılmışdı ki, bunlar da eyni istiqamətlər üzrə fəaliyyətə başlayacaqlar. Qurum rəsmisi qeyd edib ki, səfərbərlikdən tərxis edilmiş şəxslərin qəbulunun keçirilməsi, onların müraciətlərinə baxılması üçün yaradılmış komissiyaya veteran adı və ya veteran kitabçasının təqdim edilməsi səlahiyyəti verilməyib. Bunun üçün vətəndaşlardan bu məsələ ilə bağlı komissiyaya müraciət etməmələri xahiş olunur.